Ermənistan Rusiyada keçirilən gələcəyin oyunları 2024 beynəlxalq turnirində iştirak etməkdən imtina edib. Bu arədə Ermənistanın Təhsil, Elm, Mədəniyyət və İdman Nazirliyinin Gənclər İdman İdarəsinin rəhbəri Artur Sedrakyan məlumat verib. O deyib ki, ölkələri oyunlara dəvət alıb, lakin qeydiyyatdan keçməyə bilər. Qeyd edək ki, həmin oyunlar fevralın 21-dən martın 3-ünədək Qazanda keçiriləcək.